daşıyanlardan olur. Şəhid olanda Peyğəmbər salavatullah onun baş üstündə ağlayır. Deyirlər, ya Peyğəmbər, bəs şəhidin baş üstündə demişdiniz ki, ümumiyyətlə ağlamaq olmaz. Bəs niyə ağladınız? Deyir, mən o cənnətə gedir. Mən onu cənnətdən, onun cənnət qoxusunu itirdiyim üçün ağlayıram. Başqa şey üçün ağlamıram. Şəhid elə bir məqamdır ki, elə bir yüksəklikdir ki, o məqama, o yüksəkliyə çatmaq hər kişiyə nəsib olmur. Hər insana nəsib olmur. Şəhidlər seçilir, necə ki, İmam Hüseynin böyründə, yanında, ətrafında seçilmişdilər. Və eləcə də bunlar da İmam Hüseyn aşıqları olan şəhidlərimizdir ki, Allah onları özü bir-bə-bir seçdi və bugünkü gündə. Yəni, bir söz deyim, heç bir millətdə ana dünyaya gətirdiyi övladın ayağına əyilmir. Amma bizim millətdə ana dünyaya gətirdiyi övladın ayağına səcdəyə tapındı. Ata dünyaya gətirdiyi övladın ayağına səcdəyə tapındı. Yəni bu səcdə əstağfurullah Allahın şəninə təsir edən bir səbəb deyil. Sadəcə olaraq deməli öz böyüklüyü olan o övladını tanımadığıdır. Onun nə qədər müqəddəs olduğunu tanımadığından irəli gələn bir şeydir. Deyirdilər ki, çayçı uşaqları onu deyiblər ki, belə-belə çayçı uşaqlarıma, çayçı uşaqları bir gün getdi, qələbə qazandılar. Biz bilmirik ki, pis dediyimiz insanların içində nə böyük yaxşılıqlar yatır, nələr yatır onların içində. Onlar hansı məqamın sahibləridir, biz onu bilməyənə qədər biz onları haradasa da mühakimə edirik. Amma sonra görürük ki, peşman oluruq dediyimizə ki, gör onlar hansı məqamın sahibləridir. Mən sizə xırda bir elementar baş ağrısı olmasa deyəcəm, mən orta məktəbdə oxuyanda mənlə bir paralel sinifdə bir oğlan oxuyurdu. Elə oldu ki, bu dinə gəldi, namaz qılmağa başladı.